Salam hörmətli izləyicilərimiz. Bugün mən sizə belə bir otaqlı, kupçalı bir ev təqdim eləyirəm. Biz daxil olaq evimizin içərisinə. Bax, evimizin içərisinə daxil olanda bax belə bir böyük otağımız var. Otaq kifayət qədər genişdir. Bax burada belə bir kladovkası var. Kladovkada yəni kombisi də var. Evimizin kombisi də var. Evimiz yerləşir 3 nömrəli məktəbə yaxın bir yerdə yerləşir. Yəni texnikuma yaxın bir yerdə yerləşir. Qiyməti 36.500 manatdır. Bax bu da bizim mətbəximizdir. Mətbəx mebeli. Burada gördüyünüz əşyaların hamısı qalmaq şərti ilə satılır. Bu da isə sanuzel, sanitar qovşaqdır. O piti minutkası da var belə. Təmirlidir. Təmirlidir. Yəni burada çəni də var, xırda bir çəni də var. Bakı var. Hörmətli izləyicilərimiz, real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.